hər birinizi xoş gördük. Bu dəfəki çəkdiyimiz ərazi Gənclik metrosunun yaxınlığında yerləşən Atatürk parkının arxa hissəsidir. Gördüyünüz kimi burada yerləşən bu hissədə, bu nahiyədə tikinti işləri gedir. Kranı da görürsünüz burada. Burada isə maraqlı məqam ağaçların budanmasıdır. Yəni ağaçlar yəni budanmaqdan daha çox məhv edilmə kimi görünür. Çünki budanma prosesində qurumuş ağacın qurumuş budaqları kəsilir. Lakin burada isə ağacların bütün budaqları, qurumuş və yaşlı olan bütün budaqları kəsilibdir. Biz çalışacağıq ki, keçək yolun əks tərəfinə, həmin ağaçlar olan istiqamətə və sizə keçdik buraya. Gördüyünüz kimi bu park adlanan hissədəyik. Görürsünüz, ağaçların bütün hissələri kəsilir. Parkda, belə desək, park deməyə yaşıl zolaq qazılaraq xüsusi texnikalar vasitəsilə, baxın, bu hesab edirəm ki, budanmanın bir hissəsi deyil. Yəni burada nə baş verib? Ağacın gördüyümüz kimi kökləri məhv olunubdur. Aha. Gedək digər hissələrə. Bax, burada ağacın yaşıl qol budaqları. Görürsün, səviyyə. Baxın, ağac, görürsünüz bu ağacı və burada isə nədir bu kanalizasiyadır, nədir bu sava, nədir burada? Eyni zamanda gələk bura. Burada da ağaçların kökləri məhv olunubdur. Eyni zamanda gələk bura, ən maraqlı məqam. Burada isə yəqin ki, hansı prosesin getdiyini artıq siz bilirsiniz. Ağaçlar kəsilir, ağaçlar. Şəhərin mərkəzində Gənclik metrosunun yaxınlığında yerləşən Atatürk parkının davamı olan hissədə görürsünüz ki, təzə əhənglənib və bunun quru olduğu da hesab olunmur. Çünki ətraf hamısı yaşıl, belə desə, şam ağacının yaşıl yarpaqlarıdır. Ağaçlar burada məhv olunur. Davam olaraq gedirik, görək qarşımıza nə çıxır. Yəqin ki, harada olsalar indi çəkilişin getdiyini xəbər tutub gələcəklər ardımca. Bu da gözəl effekt yaradacaq. Aha. Aha, növbəti faktın üstünə açırıq, hörmətli izləyicilər. Ayağımla təmizləyim, görürsünüz. Baxın. Üstünə torpaqlayıblar ki, kəsildiyi hiss olunmasın. Görürsünüz. Baxın. Ağaclar nə gözəl şəkildə məhv olunur. Yəni, dırnaq arasında gözəl şəkildə. Davamlı olaraq mən sizə hamısını göstərəcəyəm. Bu yox. Tamamilə axıra qədər demək olar ki, ağaclar bu vəziyyətdə
belə desək, dırnaq arasında budanır. Burada yəqin ki, nəsə hansısa bir xüsusi ya ticarət mərkəzi mi, yaxud hansısa bir dırnaq arasında dövlət əhəmiyyətli bir müəssisə tikildiyinə görə ağaçları bu şəkildə, aha, bu hissəndə, eyni zamanda yolun paralel olan hissəsində də proses gedir. Axıra kimi gedək və diqqətlə baxaq ki, ağaç kəsimi faktlarını bir sübut edək. Hələ ki, iki ağaç kəsimi faktı qeyd almışıq ki, kökündən ağaç kəsilib. Hərsən ki, bu budama xarakteri daşımır və digər ağaçların isə kök hissəsi məhv edilib. Gördüyünüz kimi bir dənə də fakt tapdıq. Gördüyünüz kimi burada da daha bir ağac kəsintisi var və bunun da üstünü ağacın, belə desək, kəsilmiş hissələri ilə örtüblər ki, görünməsin. Baxın, görürsünüz, burada da ağac, bir dənə də ağac kəsilib. Artıq mən sizə üçüncü faktı birbaşa canlı yayın vasitəsi ilə göstərdim. Hərsən ki, mən burada belə bir hadisənin baş verdiyini bilmirdim və tam təsadüf nəticəsində ağacların qəribə budanmasına şahid oldum və düşündüm ki, bunu izləyicilərimiz də görsün. Bəlkə qanuni formada bu ağaçlar budanıb, mən bilgisizəm. Hər ehtimal, yəni digər izləyicilərimiz də görsün ki, qanuni formada ağacın budanması prosesi, baxın, bu şəkildə həyata keçirilir. İndi yolun bir tərəfini sizə göstərdim, digər tərəfinə keçirəm. Ayğım da pasıl oldu. Öyüb yox. Bura isə 8-ci Mikrad ayından belə desə Ayna Sultanova istiqamətində hərəkət edilən yolun əks tərəfidir, digər tərəfidir. Aha, burada da nəsə belə bir maraqlı. Deyəsən, buradan ağaç çıxarılır. Gördüyünüz kimi buradan ağaç çıxarılır. Ağacın kökləri hələ buradadır. Baxın, görürsünüz, bir ağacın köküdür. Bu da digər köküdür. Eyni zamanda bu da digər köküdür. Lakin ağacın özü buradan çıxarılıbdır. Baxın, yeri sökək görsənir. Aha, bir faktda isə buradadır. Gəl. Bir faktda isə buradadır. Burada da ağacı kəsiblər. Burada da ağacın biri artıq kökündən çıxarılıbdır. Görürsünüz, kökləri buradadır. Kökləri gördüyünüz kimi buradadır. Eyni zamanda buradadır, lakin özü buradan çıxarılıbdır. Eyni zamanda baxın, bu da belə desək, budanıqdır. Amma dırnaq arasında budanıq. Aha, bir ağac kəsimi faktı isə buradadır, baxın. Görürsünüz, hörmətli bizim yol info izləyiciləri. Baxın, bir ağac kəsimi isə buradadır. Baxın, kökü də yaşıldır. Yəni, belə desək, quru ağac deyil kəsilən. Burada da görürsünüz ki, yaşıl bitkilər var. Aha, növbəti bir ağac kəsimi faktı. Bu isə buradır. Baxın, görürsünüzmü nə qədər ağac kəsilib?
Hamısı da qanuni formada, amma dırnaq arasında. Aha. Yolumuza davam eləyirik. Görək növbəti ağac kəsimi faktını harada qeyd alacaq. Burada da gözümə bir şey dəydi. Yəni, baxın bura. Hə, baxın, artıq bura birbaşa belə desək hadisə yeridir. Baxın, burada da artıq köklü şəkildə ağacı çıxarıblar. Ki, hərçənd ki, ağacın kökü baxın, görürsünüz, kök buradadır, kökü də kəsilibdir. Baxın, görürsünüz, bu da kökün bir hissəsidir. Baxın, bu da kökün bir hissəsidir. Buranı isə hansısa orqan ağac qəbristanlığına döndəribdir. Yəni, şərh eləmək sizin üzərinizə düşdü, çəkib göstərmək isə mənim. Buranı da ört bastır edib də, baxaq görə burada yox, heç nə yoxdur. Bu da əgər budama sayılırsa, bu da budamanın bir hissəsi olsun. Bu da budamanın növbəti bir hissəsi, baxın. Görürsünüzmü? Baxın, burada da ağac kökündən çıxarılıb kubikləri görürsünüz. Kök, ağacın kökləri də oradadır. Bu da növbəti bir fakt. Görürsünüz. Yəni, bu da kəsilir. Dibindən kəsilir. Haradasa amma qurudur. Yəni, buna haqq vermək olar ki, quru ağaçdır. Kəsilir. Aha, qarşıda gözəl bir dırnaq arası gözəl lakin ağac kəsimi görürəm. Ağac kəsimi var burada, ağac kəsim var. Baxın, görsünüz burada da ağaclar kəsilir, ağac kəsilir. Su da ört bastır edilib ki, ağac qırıntıları ilə. Ümid eləyək ki, baxın, burada da xüsusi texnikalar, belə desək, qazıntı işləri aparırlar. Yəqin ki, burada
yaxın aylar ərzində hansısa bir müəssisə fəaliyyət göstərəcək və ümid edirik ki, dövlət qurumları, eləcə də Ekologiya və Təbii Sərvətlər Naziri məsələyə bir yana yanaşmayacaq. Təşəkkür edirəm, bizim yolu izləyin.